5800 manata avtomat surətlər qutusu avtomobil. Bəli, nağd qiymət, real satış bizdədir, əziz izləyicilərimiz. Yəni görüb qıraqdan deməsinlər, ay yalandır, kreditdir, şoudur, reklamdır. Xeyr. Bax yığ, əlaqə nömrəmiz var səhifədə 070 313 13 19. Gəl götür apar. 2005-in avtomat surətlər qutusu olan Hyundai kupesi nağd və real olaraq 5800 manata təcili satılmalıdır. Təkərlər yenidir, lük, kondisioner, peç işlək bir vəziyyətdədir. Salondur, bax elə buradan göstərim salonda. Avtomat korobkadır, böyük monitordur, kondisioner peçi işləkdir, Hyundai kupedir. Xırdapara bax belə işləri var. Cüzi para, kosmetika işləri var. Başqa heç nə yoxdur. Bu dəqiqə otur sürüldü boy rayona. Yəni heç bir narahatçılıq verməyəcək. Yəni təcili satılmalıdır. 2005 2 Dodge mühərrik, sadə mühərriklə bax tələsin, avtomat surətlər qutusudur. Hər bir şeydə işlək vəziyyətdədir. 5800 manat sahibinə çatandır. Ünvanımız Köhnə Günəşdə Mirtağı məscidinin yanı. Bax buyurun, yararlanın. Bu fürsəti əldən verməyin.